Moskvanın cənub-şərqindəki Peçatnik rayonunda 100-ə yaxın adamın iştirakı ilə kütləvi dava və silahlı insident baş verib. Hadisə nəticəsində 10 nəfər yaralanıb, 20-si isə saxlanılıb. Silahlı atışma ötən axşam saat 23:00 radələrində Peçatnik rayonunun Kuryanova küçəsində Azərbaycanlı Yaşar Əliyevə məxsus Nialit restoranının yanında olub. Hadisə bir neçə gün öncə sessiyası yayılmış bir çeçən gəncin Azərbaycanlıları təhqir etməsindən sonra baş verib. Məlumatda bildirilir ki, həmin gənc Azərbaycanlılar tərəfindən tapılaraq döyülüb. Daha sonra onun üzr istəməsinin videosu sosial şəbəkədə paylaşılıb. Bu hal olduqca geniş davaya yol aça biləcəyindən artıq işə Çeçenistanın mətbuat naziri də reaksiya verərək hər kəsi sakit olmağa çağırıb. Həmin görüntüləri təqdim edirik. Assalamu alaykum, o dostoniyyəşi sınavya Kavkaza. У меня к вам всего один вопрос. Неужели мы допустим, чтобы сегодня ядовитая змея недоверия, распри и фитны вползла в наш с вами теплый дом, который оставили нам наши благородные предки, в наш с вами благословенный Кавказ? Неужели она подло укусит нас и превратит в безжизненный прах, сделает нас ничтожными? Bundan əlavə, sosial mediada bir qrup çeçənlə Azərbaycanlıların eyni masa arxasında mehribancasına çörək süfrəsində əyləşdiklərinin video görüntüləri də paylaşılıb. Videoda olan gənc çeçənlər və azərbaycanlılar hər iki xalqın nümayəndələrinə səslənərək, çeçənlərlə azərbaycanlıların qardaş olduqlarını bu təxribata uymamaqlarını vurğulayıblar. Mən buranın rəhbərliyinə təşəkkür edirəm bizi bir araya topladığı üçün. Sahib qardaşım, mən sizə həm öz adımdan, həm də ki izləyicilərimiz adından təşəkkür edirəm ki, bu məkanın sahibi kimi siz bu insanları bura toplamışsınız, bir stol arxasında yığmışsınız. Yəni stol bizi birləşdirən bir bərəkətdir, bir nemətdir. Onun üçün xahiş edirəm siz də öz ürək sözlərini bizim izləyicilərimizə söyləyirsiniz. Mənim ürək sözüm olsun ki, biz həmişə qardaş olmuşuq, qardaş da olacaq, qardaş kimdə qalacaq. Biz elə həmişə illər boyu bir yerdəyik. Bəli, 100 illər boyu. Hə, 100 illər boyu biz bir yerdəyik, bir yerdə olacaq. Bizim düşmənçiliyimiz yoxdur, ola da bilməz, biz qardaşıq. Bəli, biz müsəlmanıq, biz qardaşıq. Bu adam stali, mı çeçin, simi sotni raz xilev kuşili, xilev gelildi. Поэтому нам нечего делить, и то, что там оскорбления какие-то, иногда понимание, сейчас многие вот привыкли там интернет работать, там страницами управлять, нельзя выставлять вот это все. Сейчас вот она быстро распространяется вот этим социальным сетям, по Инстаграму, по Фейсбуку. Мы друзья, это все провокация. Я прошу всех там как бы вот завтрашнего, сегодняшнего минуты времени, как вот она будет распространяться. Все вот это вот, кто кого обидел, кто там что-то там первый начал, кто второй начал, все это надо прекратить. Bundan əlavə, bu kampaniyaya ayrı-ayrı çeçənlər də qoşulub və onlar da bunun təxribatı olduğunu bildirib. Bu provokasiyaya uymamağa səsləyiblər. Mən atam Çeçenistanda Ruslara qarşı müharibədə iştirak edibdi və döyüşübdi. Onun görə öz atam adına, özüm adına danışıram. Bu ərmənilə verdiyi provokasiya Çeçenlərin Azərbaycanlı arasında olan. Heç kim getməsin. Onlar təkcə onu istəyirlər ki, biz birbirini qıraq, birbirini qarşı döyüşə, birbirimizi öldürək. Unutmaq lazım deyək ki, Çeçenistanda müharibə verəndə Azərbaycan bizə dəstək olubdu və öz sərhəti açıb bizi qəbul edibdi, bizə kömək olubdu, bizi yaranan adamlara kömək edibdi, dəstək olubdu. Mən neçə illərdə Azərbaycanda yaşayıram və həm tanınmış Nemət Pənaxın oğlunu dostuyam, özü Nemət Pənaxını tanıyıram. Mənə həmişə dəstək olubdu, hər bir problemdə, hər bir şeydə mənə kömək edibdi, əl uzadıbdı və Azərbaycan ovladı məni bir öz ovlad kimi qəbul edibdi. Özümlə idmançıyam, Azərbaycan adına döyüşürəm, Azərbaycan bayrağı qaldırıram və onunla fəxr edirəm. Azərbaycan da bizim millətimizdir, biz bir qardaşıq. Xahiş edirəm, heç kim o provokasiya getməsin və bunu dayandırmaq lazımdır. Xahiş edirəm Çeçen milləti və Azərbaycan milləti. Unutmayın biz kimik və kim ola bilərik və biz qardaş millətik.